yazısı paylaşmağı unutmayın. İlk önce Orhan seçkiden başlayaq. Seçkiden vacibliyini biz ona göre her zaman bildiririk ki, bugün dünənki Fərəz Quliyevin elədiyi öz başına atılıb. Orhan dediğin kimi birinci hadisə deyil. Onun deyə balıq başından illəni, İlham Əliyev hakimiyyətinin 26 ildir elədiyini, bu adam dünən eləməklə heç nə olan deyil. Onsuz da bunu Mehman Hüseynova qarşı elədiyi bu hərəkət birincidir. O bugünkü müsahibəsində onu deyir ki, bundan əvvəlki... Plakatımız görünmüş artık. Bundan önceki milletvekilliği namizədinə də Ramazan Əliyev kimi Bağırova qarşı da belə bir addım atıb ona işbirliği təklif edir və onu qəbul edir. O bunu qəbul edir. Ona görə bizim dediyimiz o ki seçkilərə getmək lazımdır. Yəni bunlar sübut etmək istəyir ki alınırlar, satınırlar və bütün Azərbaycan xalqına da həyasızcasına bunlar öz gördüyü işləri təklif edə bilirlər. Yəni utanmırlar, çəkinmirlər. Çünki başda duranları da bunlar kimi hamısı xain, satqın, alverçidirlər. Süpürgə kooperativi kimi idarə edirlər Azərbaycan. Seçkə getmək vacibliyi ondan ibarət ki, seçkə getmək lazımdır. Belə saxtakar simalara aşkar eləmək lazımdır. Telefonlarınızda çəkmək lazımdır, müşahidəçi olmaq lazımdır. Azərbaycan azadlığı uğrunda mübarizə aparmaq lazımdır ki, bu insanlar Azərbaycana, Azərbaycan hakimiyyətindən çıxıb getsinlər. Nəinki Azərbaycan daxilində, hətta xaricində də bu hakimiyyət üzü qaradır. 2-3 gün bundan qabaq Aşbanın məruzəçisi, siyasi məhzəsi məruzəçisi Sunna xanımın da verdiyi qətnaməni Avropa qəbul elədi. Azərbaycanın diktator olmasına, siyasi məhbuslarının olmasını bir daha göstərdi ki, Azərbaycan həqiqətən də diktator ölkədə demokratik cəmiyyət yoxdur. Və bunu deyirlər, Avropalılar dünyadakı siyasətçilər, necə deyim, bu işin içində olanlar aktivlik göstərir. Amma ən böyük məsuliyyət Azərbaycan xalqının üzərində durur. Durmaq, oturmaq lazım deyir, dayanmaq lazım deyir. Bugün bazar günü biz öz evimizdə də ola bilərdik. Həmrəlik sahədə olmasın, başqa mitinglər olmasın, yəni çıxmaya bilərdik sözüm çatardı. Amma əgər Azərbaycan azadlığını istəyiriksə, bu hakimiyyətin getməsini... Bu hakimiyyətin getməsini istəyiriksə, əlimizi daşın altına qoymalıyıq. Bu daşın altına qoymalıq və bu İlham Əliyev hakimiyyətinin də hakimiyyətindən getməsinə yol seçkilərdə iştirak etməkdir. Demirlər sivil yoldan, ölkəni Suriyaya çevirmək deyil müxalifət. Sivil yol seçki yoludur. Seçki ilə haqqımızı tələb edib Əliyev hakimiyyətini devirmək lazım. Bu qədər.